как судьба воровская. Нет покоя ни дня. Ты прости, дорогая, за разлуку меня. Потерпи уж немного, без меня не скучай. Все мы ходим под Богом, но не всех примут в рай. Что теперь говорить, если знаем мы оба, что все может случиться за такой долгий срок, но коль ты поклялась быть неверной. Necə istəyir? Anis Məmmədov necədir? Özünü necə hiss edir? Alhamdulillah, yaxşı. Faiz, neçə yaşı var indi? 30. Faiz Məmmədovun idmançı illəri hansı yaş həddinə əhatə edib? Yəni, neçə yaşımdan, neçə yaşıma kimi? Neçə yaşına kimi və onun, belə deyək ki, aktiv illəri, yəni qələbələr qazandıq. Mən körpəliyimdən idmandayam. İdmandan böyümüşəm. Mənim həyat, bütün həyatımı bağlamışam idmana. Aktiv illərim, demək olar, 97-ci ildən başladı. 97-ci ildə birinci səfər dünya çempionu. Kickboxdan olmuşam, yəqin ki, mülərsizdə oyunlar, xatırlayarsınız. Sonra, həmən 98-ci ildə çox resultatlar verdim, yəni bir neçədə. Hamısını saysam, əlhəmdirlər. 2004-də də, 97-də kickboxdan dünya çempion oldum. 99-cu ildə bir də kickboxdan dünya çempionatına nailiyyətlər verdim bir daha. Yəni bu 99-cu ilə qədər kickboxdan və çox turnirlər, çox yarışlar. O sonra qərar gəldim, boksa keçdim. 2000-ci, çünki olimpiya növə oldu ona görə. Olimpiya növə oldu ona görə. Boksa keçdim və 2001-ci ildə müqavirə bağladım peşəkar boksla biz. Və 2001-də, artıq 2004-də, mən özünüz bilirsiniz, özünüzdə də iştirak eləmişsiniz. İki dəfə dünya çempionu oldum peşəkar boks üzrə. Yəni, başqa-başqa versiyalarla. Kəmər qazandı. Bəli, kəmər uğrunda. 24 yaşında da artıq dayandı. İdman fəaliyyətim dayandı. Yəni, Allahın qədəri məni qarşıladı, saxladı. Nasıl? Faris, bu olacaq idi. Necə düşünürsən? 24 yaşında sonra baş verənlər. Bilsiniz. Bu Allahın, əlhamdülillah, Allahın qədəridir. Allahın qədərindən heç kim qalxanmaz, qaça bilməz. Əlbəttə, heç kim istəməz. Gəlsin, düşsün, cəhət seçməm və səsə və 24 yaşında gözəl parlaq vaxtlarda. Siz özü bilirsiniz, mən dekabrın 17-sində ikinci səfər dünya çempionu oldum və yanvarın 27-sində tutuldum. Yəni, 40-cı günü tutuldum. Həbs edin. Əlhəmdülillah. Deməni, bu olacaqmış. Olmalıymış. Bu da bir həyat. Özü necə qiymət verirsən? Bu qədərə, mən dedim, axı, bu Allahın qədəridir, buna qiymət pis vermək olmaz, günah sayılır. Yox, mən demirəm ki, mən nəyisə eləmişdim, bu olmalıydı, yox, mən sadəcə Allahın qədəri ilə razılaşıram. Və əlbəttə ki, özünüz başa düşürsünüz, səhvə olmayan insan gəlib bura düşməz. Deməli, mən hansısa səhvləri yol vermişəm və bugün məhbusluq həyatını yaşayırım. Bələ. Olmasaydı, lap yaxşı olardı. Əlbəttə. Faiz Məmmədov buradan Azərbaycan idmanını izləyə bilir. Ay, maşallah. Azərbaycan idmanları günbəgün parıldayır. Mən həm sevirirəm, həm kədənlərimdən. Ruslar deyil, belə izləyə istəyirlər. Yəni, mən Allah şahiddir ki, mən sevinirəm. Və birdən də
Yəni, doğuram ki, mən orada olmalıydım. Mən çox şey eləyə bilərdim. Mən bunu eləyərdim. Sonra deyirəm ki, əlhamdülillah. Bəlkə də olsaydım, lap pis olardı. Bu, qədərdir, xeyir bundadır. Alqış deyirəm. Sevinirəm. Özümüzü, gözümüzün qabağında günbə gün idmançılarımız bütün dünyanı lərzəyə gətirir. Bu, həqiqətən. Müharibə dövründə olsun, Azərbaycan səkdürlüyüm, belə də bu qədər. Problemlər bizim Azərbaycan idmançılarımız nələr edir? İdmandan ayrı düşməyə səni istəyəm. Biraz uzaqdan bağlısın. Ayda. Rahat ol, uzaqdan bağlısın. Uzaqdan danışın. Gel, biraz yaxın oturun bəkə. Yox, yox, səs var. Evet. Səs tutun. Ha, işləyirəm. Belə oturmanın problemi də... Yox, yox, yox. Ha? Otur, necə istəyirsən otur. Sən sərbəst danışın. Fariz, bax bu illər Farizə bir təmbəllik gətirib, yəni belə deyək, Fariz sırf idmanda idi, müntəzəm bunun rejimi var idi və bu rejim ətrafında işləyirdi. İndi bir qədər idmandan kənarda qalmışsın. Fariz biraz hələ bir ki, arxayıcılıq yaranıb Farizdə, yəni öz bədəninə, öz sağlamlığına qarşı. Yəni, sözümü ona gətirirəm ki, burada sənin məşğul olmağa, öz fiziki durumunu bərpa etməyə şərait var. Anladım. Necədir, bax, bu şərait necədir? Bilirsiniz, Fariz... idmançı, mən bunu qeyd eləmək istəyirəm. O deyirləri, mən belə başa düşürəm. Yəni, çempion olmur. Çempionda olur. Bəli, iki hallarda olur. Biri var, talantda olur insan. Biri var ki, əzab əziyyət çəkir və öz nailiyyətini alasma falan izliyindən verir Allah'tan. Yəni, bunlar hamısı, kim ki deyirəm, mən cəzə çəkməsə, düşünəm, ya nəsə problemim var, nəsə alınmır, bunlar hamısı işıq yeri axtarmaqdır. Kimsə istəyirsə nəyisə əldə etməyə, ona nalim olmaq olar. Ona istəyir cəzə çəkmə müəssisəsi olsun, istəyir ondan qeyri bir yerdə. Əlhamdülillah, cəzə çəkmə müəssisələrində yəni zalımız da var, idmançılar da var. Mən heç bir problem yoxdur. Düzün qeyd edim, yalan danışanlarım. Düzdür, belə özümüzü görürsünüz. Formamı haradasa saxlayıram. Diyeta ilə və başqa bir belə sırf idmana oturmamışam. Sırf idmanla məşq edəmirəm. Belə deyim, yəqin ki, gözlərimlə oxuyarsın. Bəyək bundan qabaq özümüzlə görüşdəyək. Görərdiniz, yəni mən hansı haldayam. Əlhamdülillah. Yəni, pardejvit edirəm özüm, əlbəttə ki, idmançıyam, mən peşəkar boksçıyam. Peşəkar idmançıyam. Və yəni, istənilən şəxs, əgər istəsə, nəyəsə nail olsun, nəyəsə əldə etsin, onu sırf düz nöqtəyə nəzər götürsə və Allah adınızdə halal şəkildə o nöqtəyə qeyb çatmaq üçün, o çelə qeyb çatmaq üçün əlindən gələnə, yəni nəzirlər ürəkdən etsə, ona çata bilər. O problem yoxdur. Həmçində, yəni, mən özümü götürür nəzərdə. Psixoloji durucu məladır. Fiziki durumda bir balaca problemlər var. O da keçib, inşallah gedəcək. Qəlbəndə özün görürsən, hazıram. Yəni, qısa deyim də, düzdür, fiziki formam o qədər problem var, onların nəqdəyə nəzərdə. Yəni, buna məşq etmək lazımdır. Yəni, daima məşqlər olmalıdır. Yəni, mən bunu, yəni, burada mənə heç bir maneçilik yoxdur. Hansısa bir məşq edeyim, yəni, nəsə forma saxlayayım. Başqa problemlər var. Başqa problemlər də o özümlədir. Və mən, inşallah, istəsəm yox, istəyirəm və buna doğru gedirəm və bunu da inşallah əldə edəcəm. Yəni, inşallah, mənə elə gəlir ki, belə bir vaxtlar olacaq.
siz və qeyrilər gələcək, Fariz artıq qayıtdı. Yəni, hara qayıtdı? Fariz böyük idmana qayıtdı. O qədər. Farizin, Fariz özü, bundan sonraki kariyerası necə görür? Gələcəyi görən Allahdır. Amma mən özüm-özümdə əlhəmdülillah. Çünki bilirsiniz, necə qeyd etdim, mən belə izah edeyim də, bəşəriyyətin canlısı ən gözəl insandır. Allah Taala insanı ən gözəl şəkildə yaraddı. Bütün canlılar içində. Dünyanı yaraddı və hakim insanı etdi. Yəni, insanın hər şey öz əlindədir. Əqil, əqidin. Halal və düz, düz necə deyənlər, yol seçəsən və onu doğru gedəsən. Və bu 6 illə də əlhəmdülillah. Şükürlər olsun Allah. Hər şey başa da düşdük, gördük də, yaxşını da, pisi də, gözəli də. Özümüzə sırf, yəni necə deyərlər, yol seçmiş. Əlbəttə, mən idmançıyam. Mən, yəni, çempion olmamışam, mən doğulmuşam. Mən bütün həyatımı buna həbar etmişəm, qurban etmişəm. Əlbəttə, mən qayıdacam idmana. Əlbəttə, inşallah, inşallah Allah istəsin, hər bir şey salamatsız olsun. Əlbəttə, mən bir də dünya çempion olacam. Yəni, mən buna əminəm. Mən buna inanıram. Nə olsun ki, 6 ilincə də çəkirəm. Fiziki durumum yaxşıdır, insanlar gecə-gündüz məşq edir. Maşallah, eləsinlər. Yəni, o fiziki formanı bədəndə, əzələdə, onu formaya salmaq bizim öz əlimizdədir. Onu da salacaq inşallah formaya və Fariz bir nə qayıdacaq. Fariz inşallah, Allahınızın bir də dünya çempionu olacaq və millətini, şərəfini necə ucaldıqsa, elə də ucaldacaq inşallah. Fariz, idmançı nəsli yetişir. Bax, bu müddət ərzində yaq qeyd elədik. İdmançılarımızın çox uğurları olub. Yeni idmançılar yetişib. Azərbaycanın dünyada tanıdıqlar, iddət adıqlar. Mənim sualım belədir. Fariz, bax, buradan idmançılara nə deyir? Cəza sualdır. Mən bunu, yəni ki, görüşüm orada. Buna svidanka deyirlər. Yəni ki, qanlı görüş vaxtlarım olur. Görüşə yanıma idmançılar gələndə həmişə bu barədə danışıram. Əsasən də cavan idmançılar. Yəni, həmi... Sən yanılır, sözü qırılır. Yox, yəni, məni yaddan çıxartmırlar. Sağ olsunlar. Əlhamdülillah, yaddan çıxartmırlar. Nə, gəlirlər. Yad edirlər mən. Həmişə deyirəm ki, bir dəfə bizə can verildi. Bunu elə yaşayın ki, bunda bir məna olsun. Hər bir insan özü yaşayanda, özü haqqında bir tarix qoymalıdır. Xeyir verməlidir insanlara və özünə. Hərənin də bir yolu var. Biz isə idmançıyıq. Və əlhəmdülillah, 6 il keçib, 6 il bundan qabaq sizin yadınıza düşmüşəm. Yəni, mən yaddan çıxmamışam. Fariz belə peşkar baxıcısı olub. Yəni, deməli, mən hansısa yaxcı əməllər etmişəm ki, bugün sizlər bunu yaddan çıxartmamışsınız. Heyf ki, əlbəttə ki, yəni bu 6 ildə yəqin ki, mən çox şey edə bilərdim. Bu 6 ildə ola bilsin ki, bundan da pis şey edə bilərdim. Bunu Allah bilir və yuxarıda oturanlar bunu bilirlər nə var, nə yox. Yəni, Allah bilər də pis olardı. Cavan idmançılara həmişə deyirəm ki, nə qədər cavansız bir o qədər çalışın, rezultat verin. Mənim 24 yaşımda indi olsaydım, mən fikirləşirdim ki, 24 yaşımda üçün mən 3 dəfə dünya çıxım, 2 dəfə peşkar boksdan və kickboksdan, yəni hamısını bir yerdə hesabladım, tək dünyada, yəni 3 dəfə kickboksdan, 2 dəfə birinci medal olmuşam kickboksdan, bir dəfə çempion olmuşam və peşkar boksu anı 2 dəfə. Yəni, siz özünüz də bilirsiniz, Azərbaycan tarixində ikinci mən idim. İndi maşallah peşkar boksçularımız da var.
Yəni mənim fikirləşirdim ki 28-29 yaşında mən İndivanla vidalaşacağam. Yəni öz həyatımı quracağam. Yəni belə də öz həyatımı quracağam. Bəsdir. 29-24 yaşında mən artıq 2 dəfə 5 il olsun dünya çempion olmuşam. Bir ona kimi də bir 5 il var da 29. 5 il ərzində də bir neçə dəfə olaram. Bax vidalaşaram. Amma indi baxıram ki, elhamdülillah. Yəni mənim 30 yaşım var. Yəni nə qədər bacarıramsa, nə qədər inşallah Allahın izni ilə imkanım varsa bir o qədər vuruşacağam, nailiyyətlər edəcəm. Bu qədər. Yəni idmançılar, cavan idmançılar vəsiyyətim olur ki, yəni haqq yolda olsunlar. Yəni haqq yolda, yəni ağıllı olsunlar. Birinci Allah onları bütün bəlalardan qorusun. Yəni gəlib çətinliyə düşməsinlər. Sırf idmanları ilə məşğul olsunlar. Çünki idmandan gözəl deyərəm heç nə yoxdur. Sözünüzdür bilirsiniz. Yəni idmançı birincisi sağlam ruhu olur. Sağlam ruh deyəndə insanlar biraz başqa cür başa düşür də. Sağlam ruh yəni insan özü sağlam ruhu olan insan təbiətə, bəşəriyyətə, insanlara sağlam şəkildə baxır və sağlam izah edir. Bir, yəni insanın bədənində, qəlbində çirkinlik olmur. Bu artıq məşq elədikcə, tərlədikcə, subhanallah, o tərlər, o çirklər tökülür. Belə demək olar da. Fikrimi satır, mən sizə anlada bilmirəm. Yəni bu, sırf bu insanlar, bu cavanlara nəsihət edir ki, idmanla məşğul olsunlar, başlarına haqq yolda olsunlar, idmandan başqa bir şeylər fikirləşməsinlər. Başqa bir şey fikirləşin, artıq sən çempion olmayacaqsan. Bir il, iki il qabağın dayanacaq. Əgər sən sırf idmana həyatı bağlasan, inşallah, yəni hər bir insana bu aiddir. Sırf idmana bağlasa, sırf idmandan oturtursa, necə deyirəm çempion olmur, doğulur. Bu mənası pis istinədir. İnsan yatanda da, mən çempionluğu yatanda da fikirləşirdim, duranda da fikirləşirdim, mədislərə gedəndə də fikirləşirdim. Dincələndə də mən o idmandan, yəni çempionluq kəmərləri ilə yatıb dururdum. Bəs Faris, o idmançını şirinikləndirən cəhətlər nədir? Bax o... Nələndirən? Şirinikləndirən cəhətlər. Nəyə? Pis əməllərə. Bax o, məsələn, idmançı dünya çempionu yaşayır, çempionu olur çempion. Bilsiniz. Bax o, səhvə yol verir. Məsələn, bax indi itirilmiş 6 il. Faris gecikdi. Yox, gecikmə. Yox. Yəni, gecikmərəm inşallah. İnşallah Allah qismət eləsin görəsiniz. Bəlkə də bu, bundan da gözəl şəkildə olacaq. 6 il ərzində bəlkə də bundan da böyük müsibətlər ola bilərdi. Hansı ki, qeyri qayıta bilməzdim. Və siz mənə heç bəlkə də görə bilməzdiniz. Ola bilərdi. Bəlbəttə. Yəni, ola bilərdi, bu Allahın qədər xeyir Allahdandır. Şər isə insanın özündəndir. Necə? Nə şirinlikdəni pisliyə? Hər yaş dövründə insanın əqli bir səviyyədə işləyir. Yəni ki, yetkinlik yaşı var, bir bağlıca cavanlıq, gənclik, kişilik, artıq fikrim çatır, hər tərəfdə o. Və şeytan və şeytan cin, yəni, girib insanların qəlbində bu cavanları tez yoldan çıxanır. Yəni, haram olsun, yəni başqa bir... İnsana zərər verən əməllər, gələcəyinə zərər verən əməllərə insanı tez qaçır. Fikrim çatır, nə demək istəyirəm mən sizə? Cavanlar əgər bunun nəfsinə qalib gəlsələr, bəzi pis əməllərə, haram əməllərə, bəzi haqq olmayan əməllərə, əl atmasalar, laf gözəl olar. Deməli, idman nəyə görə bilincə vəsiyyət, nəsiyyət etdim idmançılara ki, sırf idmanla yatırıb dursun. İnsanın həyatında, hər bir insanın həyatında çətinlik olur. Bu, o demək deyir ki, biz yolumuzdan azmalıyıq. Çətinliyə dözmək lazımdır. Hər bir insan hansısa bir təbəqəyə o əziyyətləri keçib gəlib çatıb. Düzdür mü? Hər bir insanlara. Elə bir insan yoxdur ki, o insan hansısa əzabı çəkməsin. Əgər o insan o əzab əziyyəti çəkməyibsə, subhanallah, Allah yardımcısı olun. Deməli, onun gələcəkdə nasıl bir bəyabı baş verə bilər də. Sizin bir nər söz deyim, ruslar demişsən. Deyir, ruslarda belə bir söz var.
Раньше сядешь, раньше выйдешь. Хорошо, что yani, bu mənim cavanlığımda başıma gəldi, Ruş demişsən. Mən buna sevinirəm. Bəlkə də biraz da geçsəydi, bəlkə də başqa bir problemlər ola bilər ki, hansı ki, indi mən yani, çıxmağa ümidim deyəcə olmazdı. Amma buna həmd edirəm. Ümid var, mənim yaşayış mənim üçün davam edir. Düz nə olsun 30 yaşında, mən 24 yaşındayım, həmən qəlb, həmən ağır. Belə bir söz var, deyib, yani düşdün türməyə, artıq vaxt dayanır insanda. Cəsəcə, türməyə düşdün, vaxt dayanır insanda. Yəni, cəmiyyətdən qıraxsan axı, abşinində döysən. Və sənin üçün vaxt dayanır. Sən elə bilsən ki, sən 24 yaşındasın. Amma insanlar var ki, yox, getdikcə 5 dəfə ondan artıq olur. Qoruyub saxlamaq lazımdır. Qəlbən, əxilmən. Bu da əlbəttə ki, Allahın izniyinə inşallah. Fariz, şəxsi həyat haqqında düşünür. Yəni nə? Məsələn, belə deyək, sənin gözləri var, bura düşənə qədər və indi hazırda. Yox. Yox. O tərəf necə görürsün? Aynə gözəl. Ən yaxşı. Nə deyək də? Gəlin, mən sizə bir din tərəfdən deyim. Allahın Quranından deyim. Allah Subhanahu wa Taala Quranın kəlimdə deyir ki, sizin başınıza gələn bütün bütün müsibətlərdə xeyir var, xeyirlərdə şər var. Siz bunu bilməzsiniz, bunu yalnız Rəbbiniz bilər. Bu müsibət deyil, bu çətinlikdir. Bu, siz indi fikrimi çatdıra bilən nə demək istəyirəm? Hər bir əməldə bir xeyir var. Onu saymaq lazımdır ki, ay problem, ya nəyəsə gözləmədilər, ya nəyəsə olmadı, niyə alınmadı, yox, subhanallah. Hər şey gözəldir, əladır. Öz aləmi necə görürəm? İnşallah iştirak edəcəyiz. Öz yəni, aləm əzizdə və işləcəyiz, yəqin gəlçək. Əlbəttə, gözəl, hər şey əladır, əlhamdülillah. Halal. Müsəlmanlar millət necə? Ağılı başında olanlar necə? Özdə necə, inşallah. Bəs, neçə ay qalıb? Neçə ay qalıb çıxmaq var? Sabah, günah neçəsidir? 25. 25. Sabah yox, birisinin 27-sidir. Artıq 9-cu aya keçirəm. 9 ayım qalıb demək olar. Yəni 9-cu aydan. İnşallah. İnşallah. Sağ olun. Siz sağ olun, var olun. Unutmamışsınız. Sevindirdiniz. Allah cəm müsəlmanları bütün bəlalardan qorusun. Və Allah subhanahu teala cəmi insanları cəzə çəkmə müəssisəsindən, cəzə çəkməkdən qutarsın. Be like. Yeah, my life be like.
Reflect on all the things I tried my hand at. Search for the equation to persuasions I'm used to. Find a comfort in the zones, a closet bones I get loose to. A mountain is Fontaine, spinning in monsoon and grinning is high octane. Explosive how I came, rolling down the hills cause life's a hassle. Encircled by my folly like a moat surround a castle. Stay afloat, catch a second wind, thin is the air I breathe. Teary eyed nose running, wiping snot on my sleeve. I'm calling on the savior to be all that I need. Please forgive me, my behavior had me lost in light speed. Yəni, mən böyük idmana başlamışam bir aydır. Yəni, 5 həftədir. 5 həftədir böyük idmandayım, məşqlərdəyim. Artıq mayın 12-si möhtəbər yarış olacaq. Almaniyanın Weisswatter şəhərində. Mənə heç bir idmançı yəni, təşrif etsəydi, mən o döyüşə atmit eləyərdim sentyabra, oktyabra, noyabra. Amma bu erməni millətdə olduğu üçün, erməni olduğu üçün, Avstriyada yaşayıb, Ermənistan adından vuruşduğu üçün mən bu döyüşü atminit eləyə bilməzdim. Cegisi Tavmazyan, 16 döyüşü var. Ondan sonra ki, bu mənə təşrif olur. Özü də bilir ki, mən 7 il fasiyada olmuşam, yəni ki, harada olmuşam. Onun nəzərlərini də qeyd etmək istəmirəm. Yəqin o fikirləşir ki, mən 7 il fasiyadan sonra mənim durumum yaxşı deyil. Bundan istifadə mi eləmək istəyir, bilmirəm, nə eləmək istəyir. Məhz niyə may ayına salır? Yəni, bir ay, bu bilmir ki, yəni peşəkar idmanda heç olmasa, yəni, heç olmasa 3 ay lazımdır. 12 həftə, 14 həftə lazımdır. Yəni, mənim promotorlarım, dostlarım, Azərbaycanda birisi də Anar Məhmədov kickboksun 2 qat dünya çempiondur. Federasiyanın vice-prezidenti, dostlarım, şəxsi məşqçim, promotorlarım, ki, bu böyük riskdir. Gözəldir. Risk etə mudur edilə. Mən bilirəm. Biri var bilməyəsən, biri var bilirsən. Mən bunu bilirəm. Bunu məşqlərim də mənə deyir, mənim dostlarım da deyir, promotorum da deyir. Yəni bu taktika addımdır. Taktika veriliş deməkdir. No. Nəyəm amanımda deyil. Mən 7 il bunu arzulamışam. Bu gündən yaşamışam. Artıq vartıq itirmişəm. 7 il itirmişəm. Bəsdir.
Lazımdı, yerleme lazımdı. Vazili aç, vazili yerleme lazımdı. Birimiz otelimiz. Bedir abi. Bedir abi. Runde 2. Hadi, sol tarafa, sol tarafa.
gəlin. Zər, zər. Boş. Əzo. Qust böl. Əzo, qust böl əki. Əzo, nə o gülüm? Qust böl qədər. Gülüm olaraq. Başla.
Basın dersi. Onda skaçko. Bak. Скажет, потом пока мы не знаем, кто чемпион. Когда рук поднимет. Давай.
Siz yalatın. Kovdunuz abi. Thank you very much. Молодец. Спасибо. Мы тобой гордимся. Мы Мамедовы гордимся. Я очень много слышал. Красавчик. 2 месяца тренировались. 2 месяца. После 7-летней паузы. Понял? Что будет Центр через год? Что будет через год? Fadi İsmailov! Əzbərləmişdim, bilirdim ki, sürətli baxsordur, optimi baxsordur, yəni təcrübəlidir. Ən aşağısı, mən 7 ildir dayanmışam, o isə 7 ildir davam edir. Yeddi illik fasilədən sonra ringə qayıdan Fariz Məmmədov əzimkarlıq nümayiş etdirdi. İdmançımız Almaniyada təşkil olunan döyüşdə erməni Cezik Tomasyanı məğlub elədi. Yəni, o öz oyununu qurdu mənim üstündə. Mən də optimiyam da, bilirsiniz ki, mən onun oyununa getmədim. O sürət verdi, 1, 2, 3, 4, o söz vermişdi pres konferansda, 3-cü round nakaut edirdi. Erməni boksçu 3-cü roundda Farizi nakautu salacağına söz versə də, arzusu ürəyində qalıb. Döyüşdən qabaq qələbə qazınacağına söz verən Məmmədovu isə sözünün üstündə dayanıb və 4-cü roundda Tomasyanı nakautu salıb. Birinci raunddan başladım qarın nahayasına, 4-də də axırıcı o sözünü dedi. Bir də güclü baksorları başdan otuşdurmaq çox çətindir, başdan nakato salmaq çox çətindir. Ona görə üstünlük verdim qarına, Allahın bu günlə şükürlər olsun. Necə deyərlər, Fariz Məmmədov artıq qayıtdı və başlanmışdır. Gələcəkdə daha çox sizə indirəcək. Bilirsiniz, kariyerasına yeni başlayan idmançı uğursuzluğu da yaşayır, məğlubda olur, amma bu o qədər də diqqətləri cəlb eləmir. Amma özünü ispatlamış, təsdiqləmiş bir idmançının yenidən idmana qayıdaraq məğlub olması dərhal nəzərləri cəlb eləyir. Bu baxımdan Fariz Məmmədov bir növ risk elədi. 7 illik fasilədən sonra onun erməni ilə döyüşmək istəyi çox təcrübəli gəldi çoxlarına, çünki onun kariyerası başlamadan bitə bilərdi. Amma Fariz bunu bacardı, öz əzimkarlığı hesabına, öz istəyi hesabına. Qaydışın mübarək qardaş, həmişə belə möhkəm ol.